Salam, sizinlə mən Səbinə Cəy. Bugün biz qızların niyə gecikdiyindən danışacağıq. Bunun ən gözəl nümunəsini həmkarım Çinara göstərəcək. Hamımız səhər durmaqda çətinlik çəkirik. Qızlar üçün isə bu daha çətin olur. Çünki onlar bütün hazırlıqları üçün daha tez durmalı olurlar. Hər səliqəli qız gərək öz yatağını toplasın. Əzinizi yuyub yemək yemək də əlbəttə ki, vacibdir. Qızlar üçün ən çətini nə geyinəcəyinə qərar verə bilməkdir. Bunu makyaj etdiyiniz müddətdə də qərar verə bilərsiniz. Alo, hə, 5 dəqiqə oradayım. Yox, yox, sadəcə tıxaçdaydım. Hə, sən gözləmə, 5 dəqiqə gördüm. Yaxşı. Neysə, harada qalmışdıq? Oh, WhatsApp-da mesaj gəlib. Yox, işə gecikirəm. Sonra oxuyaram. Gecikməmək üçün çalışın heç bir şey fikrinizi yayındırmasın. Yenə mesaj? Yaxşı. 2 də yoxsam heç nə olmaz ki. Bax gör, nə almışam. Bu nədir? Bu nədir sən almışsan? Oyda. Mən gecikirəm axı. Dedim axı, heç bir şey fikrinizi yayındırmasın. Mahnı oxumağı sevirik, elə deyilmi? Və hər birimiz gözü qabağında özümüzü ulduz hesab edib ən sevimli mahnımızı oxuyuruq. Əlbəttə ki, makyaj edəndə özümüzü itirmək lazım deyil. Yoxsa... Hər şeyin artığı pis görünür. Aaa, bu nədir? Amma gördüyünüz kimi, heç olmayanda da nəticə fərqli deyil. Hamısını yusam, daha qəşəng görsənər. Bax belə, belə əladır məncə. İndi isə gərək saçlarımı biraz düzəldim. Nə qədər darasam da heç nə alınmır. Bu da saçlarımı yığım. Bax belə, belə görəsən necə görsənir. Yox, pisdir. Makyajı sildim, saçıma heç nə eləmədim. Bəs mən neyiniyim? Vapşin, mənə lazım deyil makyaj, neyinirəm? Belə də qəşəngim. So. Məncə yox. Makyaj mənə heç lazım da deyil. Mənə lazım da deyil. Mənə lazım da deyil, heç mənə lazım da deyil. Mənə lazım da deyil, özgəsinə saldım el. Mənə lazım da deyil, heç mənə lazım da deyil. Mənə lazım da deyil, oldum ondan ötürü deyil. Mənə lazım da deyil, heç mənə lazım da deyil. Mənə lazım da deyil. Pişom, işə getməyə tamamilə hazıram. Bəs baltar? Aa, yadımdan tamamilə çıxıb. Like a heart without a home, I am sentimental, but you don't know me at all. Salam uşaqlar, salam Haqani. Aa, bu kimdir? Belə pis görsənəm, yaxşı. Salam Rəşid. Oh my god. Bax, sey. Salam Nurlan. Səhavət olun. Niyə gələrdin ki? Yeməkdən sonra gələrdin də.